İşğaldan azad edilən ərazilərimizin minalardan təmizlənmə prosesi davam edir. Ötən gündə Ağdam şəhərinə gedən yolun ətrafında mina təmizləmə əməliyyatı keçirilib. Artıq 7 kilometr uzunluğunda avtomobil yolu və onun kənarları tam təmizlənib. Hazırda həmin yolun kənarında kommunikasiya xətlərinin çəkilməsi üçün təmizləmə işləri həyata keçirilir. Azərbaycan ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyi Ağdamda ərazilərin minalardan təmizləmə prosesində Bozina 5 markalı mexaniki mina təmizləyən maşından da istifadə edir. Sözü gedən texnika istimaiyyətdə maraqla qarşılandığından onun özəlliklərini təqdim edirik. Bozina 5 Slovakiyanın Slovak Way Industries şirkət tərəfindən istehsal edilib. Azərbaycan bu texnikaları 2008-ci ildə əldə edib. Həmin il ilk olaraq 5 ədəd Bozina 5 alınıb. Bu texnikadan piyada və tank əleyhinə minalardan ərazilərin təmizlənməsində istifadə edilir. Bozina 5, 5 kilometr uzaqlıqdan idarə edici bir maşındır. Həmin məsafədən idarə edilmə müddəti 11 saatdir. Ümumi çəkisi 12 ton olan Bozina 5-in qiyməti 1,5 milyon dollar civarındadır. Minalı ərazilərdə 2,6 enində koridor aça bilən, texnikanın ön hissəsində dəqiqədə 400-500 dövrə vuran 52 zəncir vari var. Zəncirlərin arxası hissəsində olan növfə isə zirehlidir. Bozina 5-in maksimum sürəti saatda 9 kilometrdir. Texnikanın minalardan təmizlənmə dərinliyi 300-350 mm qədərdir. Qeyd edək ki, Anamanın ixtiyarında olan Bozina 5 mina təmizləmə maşınları da var.